Bəs nəyə görə yaranıb dövlət bura xeyli pulsuz dərmanlar köçürdür. Demək olar ki, saatında polis yeşimi yaradıb. Bugün xeyri qara maskallar vardır. Görəsən bütün bunlar haradan maliyyələşir. Kanalımıza Saatlı rayon sakinleri Surxay Cahangirov ve Rəsul Ağayev müraciət ederek deyir ki, Saatlı rayon mərkəzi xəstəxanasına dövlət tərəfindən maddi vəsait ayrılsa da, orada müalicə olunmağın qeyri-mümkün olduğunu, üstəlik yeni təyin edilən müdürün gəlib bu problemleri aradan qaldıracağını düşünsələr də bunun tam əksi olub. Yeni müdür təyin edildikdən sonra adeta xəstəxanada ətdən hasar qurulduğunu bildirirlər. Biz də Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Saatlıdan Surxay Cahangirov. Bugünkü reallıqda demək olar ki, Saatlı Mərkəzi Xəstəxanasında müalicədən danışmaq qeyri-mümkündür. Niyə görə bu xəstəxana, bəs niyə görə yaranıb dövlət bura xeyli pulsuz dərmanlar köçürdür. Ondan sonra evli vəsait bırakır. Təzə müdür Pərvin İsmailov dediler gəlib düzələcək. Əksinə o gələndən Saatlının keçmiş icra kimi Saatəddin Cabbarov kimi Pərvin İsmailov da demək olar ki Saatlıda polis yeşimi yaradıb. 20-dən artıq polis nəfərləri olmasına baxmayaraq bugün xeyri qara maskallar vardır. Görəsən bütün bunlar haradan maliyyələşir. Azmış kimi indi Saatəddin Cabbarovun keçmiş işvereni Habil adlı şəxsi də işə qəbul edilir. Görəsən bu insanın ixtisası nədir? Artıq onu da işə qəbul edirlər. Demək olar ki bu 20-yə yaxın Pərvin İsmailovun gəldiyi vaxtdan işə götürdü ki 20'ye yakın qara maskalı hiçbir təhsil olmayan insanlardır. Üzr istəyirəm, bu insanlar xəstəxananın birinci mərtəbəsində ətdən çəpər çəkiblər, ikinci mərtəbədə ətdən çəpər çəkiblər. Görəsən dövlətin bu iqtisadi çətin vəziyyətində Pərvin İsmailov bunları hansı vəsaitlə maliyyələşdirir? Malicədən heç xəbər olmayan xəstəxanada bu oyun kimə gərəkdir? Dövlətin verdiği dermanlar təyinat üzrə xəstələrə verilmir. Ümumilikdə baxmayaraq ki dövlətin 20-yə yaxın polis işçisi fəaliyyət göstərir əvvəlki müdür vaxtından və Pərvin İsmailov gələndən 20-yə yaxın qara maskallar fəaliyyət göstərir. Bu kimə lazımdır bu oyun? Mən Ağayev Rəsul Gürovlanoğlu sahəsində vətəndaşı. Yəni konkret həmkarım düz vurğuladı. Bu günləri Saatlı rayon mərkəzi xəstəxanasında və bu günləri xəstəxananın zalında bütün avadanlıqlar işləyir. Bəli. Ona görə ki yataq şöbəsində, başqa şöbələrdə orada mütəllimov var və orada Nicat mütəllimov. Bu günləri mən ona dedim ki, yəni konkret bu məsələ ilə bağlı ona dedim bu məsələni. Bu biganə yaxşı məsələ. Mən göndərişlə Saatlı rayon göndərişlə Bakı şəhər Respublika klinik xəstəxanasına müraciət edim. Dəfələrlə müraciət etsəm də nəticəyə baxılmayıb. Nə problemlə gedmişəm ora. Ora götürməyiblər. Ola bilsin ki, məsələ nədir? Konkret pul vermirlər.